Hamıya salam, növbəti unboxing videomuz efirdə yox, YouTube-dadır. Bu dəfə bizim gözəl və maraqlı, lazımlı avadanlığımız var. Bu nədir, maestro? Bu yeni işıq üzü görmüş, yəni bu aylar ərəfəsində işıq üzü görüb. Hal-hazırda Azərbaycanda bilmirəm var ya yoxdur, amma təzədir. Sennheiser. Sağ ol. Sennheiser XSWD. Yəni XS Wireless Digital. Bu nədir? Yeni nəsil mikrofondur. Yəni hal-hazırda gördüyünüz, bu arada səsim var. Hal-hazırda səsimi eşitdiyiniz tipli bir mikrofondur. Yəni özündə desək, petliçka. Petliçka, bəli. Petliçka. Bunun içində nə var? Görürsünüz. Bu qədər sadə, gözəl mikrofon. Heç bir əlavə detalı yoxdur. Bir ədəd knopkası var. Başqa heç bir şey yoxdur. Bunun özəlliyi nədir? Karobkanın içindəkiləri sizə göstərim, sonra keçəcək özəlliyinə. Belə bir keçid var üstündə. Mikrofon. Bu qəbul edici üçün kabel və ötürücünün üstündə olan mikrofon. Əlavə belə bir şey var. Cold shoe, yəni soyuq ayaqqabı. Laurel desək, soyuq ayaqqabı. Amma nə üçündür? Kameranın üstünə bərkitmək üçün. Bunu kamera bərkitirik, bunu isə mikrofonumuz, yəni Sennheiserimizi bura salırıq. Karobkada bir ədəd də şarj etmək üçün Type-C keçidi var. Type-A to Type-C. Yəni Type-A-dən Type-C-yə gedən bir kabelimiz var. Yəni şarj etmək üçün. Başqa burada yəni də kitab və lazımsız şeylər var. Ədəbiyyat. Onlar bizə lazım deyil. İndi isə keçək bu avadanlığın özəlliyinə. İlk öncə özəlliyi ondadır ki, çox kiçikdir, çox böyük bir yer tutmur. Mən hal-hazırda üstümdə səsimi yazan Saramonic deyilən belə bir mikrofon var. Yəni, hal-hazırda mənim səsimi bunun vasitəsilə eşidirsiniz. Bu, elə də yayılmış mikrofon deyil, yəni çox adam istifadə eləmir. Bunun qiyməti səhv eləmirsə, qiymətini tam olaraq bilmirəm, amma istəsəz, yəni mən bunun linkini videonun aşağısında yerləşdirəcəm, yəni baxa bilərsiniz. Heç bir problem yaratmıyor indini kimi bizə, səsini tam olaraq necə indi eşidirsiniz, elə istifadə eləyirəm, yəni yaxşıdır. Hətta bəzən Sennheiserin digər biz petliçkalarını götürmüşük istifadə üçün, o bizdə problem yaradıb və yenidən keçmişik plan B-yə, Saramonica keçmişik və səsimizi ideal olaraq yazmışıq. Hal-hazırda da bu səsim, mən Saramonic vasitəsini işləyirsiniz. Digər Sennheiser mikrofonlardan və yaxud da ümumiyyətlə Röddü və yaxud da başqa mən çoxlarını tanımıram. Röddü tanıram, Sennheiser tanıram, Saramonic var. Digər onlardan fərqi ondadır ki, bunun Sony var əlbəttə ki. Onlardan fərqi nədir ki, onların üstündə hamısının ayarları var. Yəni istifadə etmək üçün nə isə azaltmaq, nə isə çoxaltmaq, girirsən ayarlarına, orada 4-5 növ seçənəyi var, seçirsən və minus, plus belə yerlər var, mənfi çoxaldırsan, azaldırsan, ümumiyyətlə qəliz bir şeydir. Yəni, mən səsdən o qədər də anlayışım yoxdur, yəni yüksək səhvədə deyil, amma bunda elə bir şey yoxdur. Bu, hər şeyi avtomatik olaraq öz eləyir. Bu mikrofonların ənənəvi öyrəşdiyimiz EW mikrofonlardan, seriyalardan fərqi nədədir? Fərqi ondadır ki, EW seriyalarda seriyalar 1.9 gigahertz tezliyində işləyirlər. 1.9 GHz tezliyində işləyən mikrofonların özəlliyi nədədir? Ondadır ki, yəni əgər siz bir məkanda yazılış, çəkiliş edirsə və həmin vaxt mikrofondan istifadə edirsiniz, səs yazılırsa, digər avadanlıqlar məkanda olan, məsəl üçün, Wi-Fi ola bilər, telefon ola bilər, kimsə telefonla danışa-danışa girə bilər içəri. Yəni, həmin digər şəbəkələr 2.4 GHz tezliyində işləyirlər. Lakin mikrofon özü, EW seriyalar 1.9 GHz tezliyində işlədiyinə görə digər şəbəkələr buna heç bir maniyyə törətmirlər. Yəni, Lord desək, əgər siz digər EW seriyalarını istifadə edirsinizsə, yəni səsini yazırsınızsa, digər telefonunmu, Wi-Fi-ımmı və yaxud da digər məişət əşyaların səsi ona maniyyə olmur. Yəni, sırf təmiz səsdən istifadə olunur. Lakin bizim əlimizdə olan SX seriyalı Sennheiserlar 2.4 GHz tezliyində işləyir. Bu, o demək deyil ki, biz digər məişət əşyaları, 2.4 GHz tezliyində işləyən məişət əşyalarının problemləri ilə üzləşə bilərik. Xeyr, bunun sırf özəlliyi ondadır ki,
bu da 1.9 GHz tezliyində işləyən cihaz kimi eyni funksiyaya malikdir. EW seriyalarından fərqli olaraq SX mikrofonları 2.4 GHz tezliyində işləyən məişət cihazlarından gələn siqnalları 0.3 saniyədə onlardan uzaqlaşaraq, həmin siqnallardan uzaqlaşaraq özünə daha təmiz yer seçir və bu da ona bu da səs yazılışının daha mükəmməl olmasını təmin edir. Deyin ki, başa düşdünüz. Digər fərq ondan ibarətdir ki, adətən EW-da və yaxud da digər mikrofonların korpusunda əlavə monitor olur. Hansı ki, siz orada bir çox əməliyyatları görürsünüz. Nəsə səs azdır, çoxdur, nəsə problem var, hansı tezlikdə nəsə işləyir. Yəni, o bütün bu məlumatları siz orada görə bilərsiniz. Lakin bunda elə bir şey yoxdur. Bu, o demək deyil ki, o məlumatı siz görmürsünüz. Əlbəttə ki, görürsünüz. Bu, indikator vasitəsilə. O ki, qaldı ötürücü və qəbul edici. Burada işarələri var, görürsünüz. Biri ötürücüdür. Biri ötürücüdür, biri isə qəbul edicidir. Yəni, bu keçir mikrofonun üstündən, bu keçir kameranın üstündən. Qəbul edici ilə ötürücünü bir-birinə calanmaq üçün, bir-birinə qoşmaq üçün sadəcə üstündəki düymələri basmaq lazımdır. Və üstündə indikatorda yaşıl işıq yanıb sönürsə, deməli, bir-birlərini axtarırlar. Yaşıl işıq sabit yanarsa, deməli, onlar bir-birlərini tapdılar və qovuşdular. Gələk şarj məsələsinə. Əgər bunun üstündəki indikatorda yaşıl işıq yanırsa, deməli, mənim qəbul edicimdə, yəni qəbul edici aparatda 75% kimi zaryadka var. Əgər yaşıl yanıb dayanırsa, sarı yanıb sönür və keçir sarı yanmağa ancaq. Əvvəl yanıb sönür, sonra sarı yanır ancaq. Əgər sarı yanırsa, deməli, 75% və 5% aralığında mənim şarjım qalıb aparatda. Əgər 5% olanda qırmızı yanır, qırmızı yanıb sönürsə, o demək ki, artıq sönür. Yəni, son dəqiqəsi və son saniyəsini yaşayır. Bu, mənim qəbul edicidə olan şarj problemini bildirir bu indikator. Əgər indikatorda işıq bir dəfə yox, iki dəfə yanıb sönürsə, bu iki dəfə onu bildirir ki, ötürücüdə də vəziyyət necədir. Yəni, eyni qaydada yaşıl iki dəfə yanırsa, deməli, 75% kimi ikinci, yəni qəbul ötürücüdə şarj qalıb. Əgər sarı iki dəfə yanıb sönürsə, deməli, 75 və 5% aralığında şarj qalıb ötürücüdə, yəni digərində. Yəni, mən qəbul edicini görəm də. Yəni, ötürücü, əgər hansısa bir adamın üstündədirsə, mən onu görə bilmirəm. Gedib baxım, ya da uzaqdan onu da bilmirəm. Yəni, mən kameranın üstündə olan qəbul ediciyə baxıram. Qırmızı iki dəfə yanıb sönürsə, deməli, ötürücüdə 5% zərəti qalıb və artıq sönmək üzrədir. Bu arada demək istəyirəm ki, 2 saat ərzində USB vasitəsilə, USB Type-C vasitəsilə şarj yığır 2 saatda, tamamilə 100% və 5 saat ondan sonra istifadə edə bilərsiniz. İndi isə keçək digər məqama, mute məsələsinə, yəni mikrofonu söndürmək, səssiz eləmək məsələsinə. Düyməni bir dəfə bassaz, mute-a keçir. Yəni, səs gəlmir, istər ötürücüdə, istər qəbul edicidə. Belə bir incə məqam var. Əgər hansısa bir şəxsin, hansı ki mikrofon qoşmuşsunuz həmin şəxsin üstünə, onun üstündəki səhvən əli dəyib mute-a keçib, siz qəbul edicidə bunu hiss eləyə bilərsiniz. Necə? Mute eləyəndə orada sarı işıq yanır. Əgər siz öz qəbul edicidə sarı işıq gördünüzsə, demək, həmin şəxsdə, mikrofon olan şəxsdə əli dəyib mute-a keçib. Yəni, siz onu qəbul edicidə həmən görəcəksiniz. Ola bilər ki, sizdə sual yaransın ki, sarı ışıq yanır. Necə bilək ki, bu zaryatkanı göstərir, şarjı göstərir, yoxsa mute-u göstərir? Həmin vaxt sadəcə soruşa bilərsiniz ki, bir dənə yoxla. Yəni, sarı yanıbsa, həmən soruşa bilərsiniz ki, yoxla gör, mute-dadır, yoxsa. Və vaxt da, əgər sizdə qulaqçıq varsa, anıqlıq onu hiss eləyəcəksiniz. Yəni, bunu belə də demək olar. Yaşıldan şarj məsələsində yaşıldan sarıya keçəndə orada yaşıl yanıb sönür, sonra sarıya keçir. Əgər yaşıldan birbaşa sarıya keçsin, yəni yaşıl yanır, birbaşa sarı yandırsa, deməli mute məsələsidir. Yəni problem mute-dadır. Yox, yanıb sönür-sönə sarıya keçdi, demək ki, bu şarjı bildirir. Bilirəm ki, biraz ağır mövzu oldu. Mənim özüm də tam olaraq bunları öyrənə kimi başım şişir bu şey. Keçək buna. Bu, bayaq sizə dedim, bunun adı. Bu, bayaq dedim, nə üçündür? Bunu siz, deməli, üstündə kamera olan, yəni qəbul edici olan cihazın üstünə bağlayırsınız. Bağlamırsınız, yəni sadəcə keçirirsiniz. Bu şəkildə keçir onun üstünə və bunun vasitəsilə bağlanır kameraya. Yəni, belə bir balaca bir şey kameranın üstündə olacaq. Digər ötürücünün üstünə bağlamaq üçün isə belə bir qab var. İndi mən bu dəqiqə onu bağlayım. Hə, bu cür keyslə isə
bu mikrofon qoşacağınız şəxsin üstündə olur. Yəni burasını siz harası, nə bilim, köynəyə və yaxud da paltarda harasa bir yerə, geyimdə hansısa bir yerə keçirə bilərsiniz. Bu kabel gedir kameranın üstündəki olan cihaza. Mikrofon isə əlbəttə ki, yəqin ki bildiniz, şəxsin üstündə olan cihaza. Üstündə gördüyünüz ki, mikrofon kimi bağlanılır və rahat istifadə edə bilərsiniz. Hal-hazırda Saramonic-dən istifadə edirəm. İndi mən keçəcəm bu mikrofonlara, baxaq görək səsimi necə eşidirsiniz. Göstərəm necə qoşmaq olar. Bir dəfə bastım hər ikisini. Bəli, gördünüz, artıq ikisi də yandı, deməli ikisi də bir-birini tapdı. Bu isə hal-hazırda yeni mikrofonlarımızın Sennheiser-ın səsidir. Yəqin ki, yaxşı eşidirsiniz. Sennheiser. Saramonic. Sennheiser. Saramonic. Sennheiser. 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 1, 2, 3. Sennheiser. Sennheiser haqqında bu qədər. İndi isə keçirik digər bizim lazımlı avadanlığımıza. Beechtake MCC2. Bu nə üçün lazımdır? Bu nə üçün lazımdır? Deməli, bir mikrofon yalnız bir kameraya gedir. Ümumiyyətlə, çəkilişdə səs rejissoru gəldikdə onun özündə avadanlıq olur. Adını bilmirəm nədir. Avadanlıq olur, recorder yəqin ki, elə gedir adı. Hansı ki, bir neçə mikrofonu, yəni bir neçə şəxsə mikrofon bağlayır və onun hamısını bir yerə toplayır. Yəni, səs ayrı yazılır, görüntü ayrı olur. Sonra montaj zamanı sinxron tutulur səslər və görüntü istifadə olunur. Lakin səs rejissoru olmayanda biz məcbur oluruq səsi birbaşa mikrofona yazaq. Necə ki, indi mənim üstümdə bir mikrofon var və mikrofon qəbul edicisi ötürücüsü məndədir, qəbul edicisi kameradadır. Yəni, bir kameraya cəmi bir mikrofon düşür. Lakin belə bir cihaz sayəsində biz iki səsi, yəni iki şəxsin səsini, iki ayrı mikrofonu bir kameraya yaza bilərik. Necə? Belə bir cihazdır. 2 ədəd üstündə belə bir şey var, hansı ki, aşağı, yuxarı gedir və arxada 4 ədəd qəbul edici yerlər var. Və burada da eynən 2 ədəd mikrofon və yaxud da işıq və yaxud da elə mikrofonun özünü bağlamaq üçün 3, 1 yuxarıda, 2 də sağda solda mikrofon bağlamaq üçün əlavə yerlər var. Bir dənə məsləhət verim sizə. Bu avadanlığın üstündə özünün belə bir kabeli gəlir. Biz bilmirdik bunun üstündə əlavə belə bir kabel gələcək. Onun üçün biz əlavə Beechtake-ə aid olan əlavə kabel sifariş elədik. Sonra gəlindən sonra gördük ki, üstündə kabel var, artıq bir şey almışıq. Amma əfsuslar olsun ki, biz sevindik ki, belə bir şey almışıq. Niyə əfsuslar olsun deyirəm? Bunun özünün üstündəki avadanlığın özünün üstündəki olan bu kabeldə səs xışıltı var idi. Yəni, ona görə, əgər belə bir şey alacaqsınızsa, əlavə bir ədəd də kabili alın ki, nəsə problem yaranar. Çəkiliş zamanı problem çıxılır. Çəkiliş zamanı problem çıxanda o daha başqa problemlər yaradır və vaxt uzanır. Beechtake-in qiyməti $87.79. Yəni, $88 qiymət civarındadır. Əlavə kabili almaq istəyəcəksinizsə, belə bir kabil $10.20-dir. Yəni, bunun qiyməti. Sennheiser SX seriya. Bu cür mikrofonların qiyməti $349.95-dir, yəni $350 qiymətindədir. İndi isə göstərəcəm sizə bunu necə istifadə eləmək olar, yəni necə bağlanır. Bunun arxasında mono və stereo girişlər var. Bu dəqiqə hər iki mikrofonumuzu açıb bunun üstünə taxacam və sizə göstərəcəm. Belə bir şey əmələ gəldi. Biz mikrofonlardan çıxan kabelləri bağlayırıq. Burada L və R var. Birini salırıq elə, yəni birini salırıq left, birini right. Bu tərəfdə olan girişə isə, out yazılan girişə isə öz kabelini salıb, bunu salırıq kameraya. Deməli, biz iki mikrofon, yəni iki şəxsin səsini mikrofon vasitəsilə atırıq, Beechtake gəlir, Beechtake onu left və right, sağ və sol eləyərək birləşdirir və ötürür kameraya. Beləliklə, kamerada sağda bir nəfərin, sağda və solda bir hərəsində bir nəfərin səsi olaraq səsi yazmış oluruq. Amma siz istəmirsinizsə, hər şəxsin, yəni bir nəfərin səsi bir qulaqda, bir nəfərin səsi bir qulaqda gəlsin, istəyirsinizsə, vahid
bir kanalla gəlsin, mono səslə gəlsin. Bunun üstündə görürsünüzsə burada S və M var. Bunu M-a keçirsiniz və keçir monoya. Və siz qəbul iki nəfərin səsini qəbul edib vahid bir kanalla ötürə bilərsiniz. Lakin stereo səs yazmanın öz üstəgəli də var, öz müsbət tərəfi də var. Nədir? Ola bilər ki, iki nəfər yazırsınız, biri çox möhkəm danışır, biri çox sakit danışır, çünki hər ənin öz səs tonu var. Onun üçün siz bunlardan istifadə eləyərək səsi yuxarıdan danışanın səsini biraz azaldıb, səsi aşağıdan gələnin səsini isə biraz artıra bilərsiniz. Yəni, stereo səs yazmanın bu gözəl müsbət tərəfi də var. Bugünkü unboxing videomuz bu qədər. Bilirəm, biraz qəliz oldu, biraz qəliz sözlərdən istifadə elədim. Çünki mənim özümə də çox qəliz gəldi. Təzə yeni avadanlıqlar hər dəfə təzəliyirlər və hər dəfə nəsə öyrənmək lazım olur elə mənim özümə də. Bu qədər. Əgər sizə də nəsə maraqlıdırsa, nəsə almışsınızsa, istifadə edə bilmirsə, nəsə bir sualınız varsa, və bu avadanlıqlar, bugün göstərdiyim avadanlıqlar barəsində digər mən ola bilər ki, deməmişəm, amma sizin sualınız yaranıb şərh bölməsinə yaza bilərsiniz. Sevərək cavablandıracağam. Çox sağ olun. Gələn unboxing və yaxud da vlog videomuzda görüşərik. Sağ olun. Yoruldum ama.